Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması təşkilatının adı dəyişməlidir. Başqa ad olmalıdır, çünki Azərbaycanın inzibati ərazisi çərçivəsində Dağlıq Qarabağ adlı inzibati bölgə yoxdur. Şuşa, Xankəndi, Xocalı, Xocavənd var, amma Dağlıq Qarabağ yoxdur. Bu barədə müzakirə saati proqramının qonağı Şuşa şəhər sabiq icra başçısının müavini 1-ci Qarabağ müharibəsinin veteranı Kərim Kərimli bildirib. Hal-hazırda Dağlıq Qarabağın status məsələ məsələsini gündəlikdən çıxartmışıq. Prezident özü də vurğuladı ki, status məsələsi yoxdur. Əgər Dağlıq Qarabağın ərazisində yaşayan və ya yaxud yaşayacaq bizimlə bir yerdə ermənilərə bundan sonra hər hansı inzibati siyasi status verilməyəcəksə, o zaman bu təşkilatın adını dəyişmək lazımdır. Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması adı yox, başqa ad olmalıdır. Çünki vaxtı ilə ən yüksək siyasi rəhbərlik səviyyəsində elan olunmuşdu ki, Dağlıq Qarabağ ermənilərinə dünya praktikasında mövcud olan ən yüksək statusu verməyə hazırıq və məqsəd o idi ki, biz müharibə etmək istəmirdik. Amma o cür mümkün olmadı. Ermənilər yola gəlmədilər. Biz istəyirdik ki, sülh yolu ilə həll olunsun, qan tökülməsin. Amma ermənilər bizim təkliflərimizi qulaq ardına vurdular. Üstəlik dedilər ki, gəlib Bakını da tutacağıq. Ona görə də biz müharibə etməli olduq. Ermənilərin təxribat hücumuna qarşı əks hücuma keçdik və qurbanlar verərək torpaqlarımızı azad etdik və indiki halda Dağlıq Qarabağ ifadəsi yerinə düşmür və icmanın adı dəyişməlidir. Dağlıq Qarabağ ifadəsi leksikonumuzdan çıxarılmalıdır, çünki Azərbaycanın inzibati ərazisi çərçivəsində Dağlıq Qarabağ adlı inzibati bölgə yoxdur. Azərbaycanda ərazi vahidlərinin yenidən sistemləşdirilməsi, bölünməsi, adlandırılması və s. məsələsi müzakirə olunmalıdır deyə o əlavə edib. Bir şeyi vurğulamaq istəyirəm. Axı biz indi hal-hazırda Dağlıq Qarabağın statüsü məsələsini gündəlikdən çıxartmışıq. Ali Başkomandan, Prezident özü də vurğuladı ki, status yetişini dalındır. Əgər Dağlıq Qarabağ ərazisində orada yaşayan və yaxud yaşayacaq bizlə bir yerdə hər hansı bir ermənilərə hər hansı bir status verilməyəcəksə bundan sonra, yəni söhbət inzibati statusdan gedir, siyasi statusdan gedir, hansı avtonomiyadan gedir, muxtar vilayətmi və s. Əgər bu olmayacaqsa, bu təşkilatın da adını dəyişmək lazımdır. Yəni Dağlıq Qarabağ izması yox. Bu əvvəl başqa idi, bir... yəni bu məsələlərədir. Bəli, o vaxt bu gündəmdə idi. Bilirsiniz ki, ən yüksək siyasi rəhbərlik səviyyəsində elan olunmuşdu ki, Dağlıq Qarabağ ermənilərinə dünya praktikasında mövcud olan ən yüksək statusu verməyə hazırıq. Məqsəd o idi ki, biz müharibə etmək istəmirdik. Birinci məqsəd. Amma artıq müharibə etmişik. Müharibə oldu, yəni o cür mümkün olmadı. Ermənilər yola gəlmədilər. Biz istəyirdik ki, sülh yolu ilə həll eləyək. Qan tökülməsin, günahsız insanlar ölməsin. Çünki bir Gəncəyə atdılar, günahsız insanlarımız həyatını itirdi. Yəni bu təkcə döyüşçülər deyil. Ona görə də biz bunu sülhət ermənilərə də bizim hökumət fikirləşirdi ki, ermənilərdən də dinc insanı ölməsin. Bu dünyada yaxşı qarşılanmır. Bütövlükdə ermənilər bizim təkliflərimizi qulaq ardına vurdular. Dedilər hələ biz gəlib başını tutacağıq, mənim əl bayramlı falan. Biz yadızdadırsa bu belə videolar olur. Paşinyan gələndən sonra isə ümumiyyətlə buğda yeyib cənnətdən çıxmışdı. Paşinyan heç bilmirdi nə edir. Ona görə də biz müharibə etməli olduq, ermənilərin təxribat hücumuna qarşı əks hücuma keçdik və qurbanlar verərək torpağımızı işğaldan azad etdik. İndiki halda artıq Dağlıq Qarabağ ifadəsi belə yerinə düşmür və icmanın adı başqa bir, bilmirəm indi, onun dərhal bu belə ekspromt sual olduğuna görə bu, dərhal burada fikir deyə bilmirəm, amma bunun üzərində düşünmək olar. Ancaq ad Dağlıq Qarabağ ifadəsi oradan çıxarılmalıdır. Ümumiyyətlə, Dağlıq Qarabağ leksikonumuzdan çıxarılmalıdır. Bilirsiniz, mən dünən bir məsələyə rast gəlmişəm, yeri gəlmişəm, bunu deyim. Avronest təşkilatının növbəti müzakirələrində növbəti bəndlərdən biri belədir. Partnyorlarla, problemlərlə iş, orada ingiliscə və rusca olduğuna görə mən dərhal tərcümə edirəm və yazılır. Bir, Belarus, iki, Nagorno Qarabağ. Başa düşmək olmur. Necə, biz indi orada üzvlər bunu deməlidir, ya kimsə deməlidir. Mən oraların əlaqəm yoxdur. Belarus və Nagorno Qarabağ. Başa düşülmür. Belarus müstəqil bir dövlət və Nagorno Qarabağ kimi. Nagorno Qarabağ da əgər desəydilər ki, Dağlıq Qarabağ məsələsi də orada müzakirə olunur və yaxud sonuncu müharibə falan, bu başqa şeydir. Amma yazılır partnyorlarla iş, bir,
Belarus, 2 Nagorno-Karabağ. Ona görə də bu leksikonumuzdan bu çıxmalıdır. Yoxdur, Azərbaycanın inzibati ərazisi çərçivəsində Dağlıq Qarabağ adlı inzibati bölgə yoxdur. Şuşa var, Xankəndi var, Xocalı var, Ağdara da yoxdur, ləğv olunub, amma Xocavənd var. Yəni, ya biz bu inzibati... Qayıt var, Gəncə məsələ... var, Bərdə. Ya biz bu ərazi məsələsinə yenidən baxmalıyıq. Azərbaycanda ərazi vahidlərinin yenidən sistemləşdirilməsi, bölünməsi, adlandırılması və s. məsələsi müzakirə olunmalıdır, amma görünür hələ bu tezdir. Hələ qələbənin, belə deyək ki, Dağlıq Qarabağ adı ilə başladığımız müharibənin, ərazimizin işğaldan azad olunması ilə başa çatan qələbəmizin siyasi və hüquqi sənədləşdirilməsi prosesi, mən belə deyərdim, yəni dırnaq arasında, sənədləşdirilməsi prosesi gedir. Biz bunu möhkəmlətməli, təsdiqlətməli, möhürlətməli və əbədiləşdirməliyik. Bundan sonra isə digər təbii ki, islahatlar getməlidir. Görünür, bu icmaya da aid olacaq.